Erməni daşınaqlarının başçılıqları ilə birlikdə Azərbaycanlılara qarşı həyata keçirdiyi soyqırımından 103 il ötür. 1918-ci il martın 30-u gecə saatlarında Bakıda başlanan kütləvi qırğınlar 20 minə yaxın günahsız insanın, o cümlədən Çoxlu sayda qoca, qadın və uşağın qətli ilə nəticələnib. Martın 30-ndan aprelin 2-sinəədək davam edən kütləvi qırğınlarda Stepan Şamyanın rəhbərliyi etdiyi Erməni bolşevik dəsələri Bakıda minlərlə insanı qətləyib, müsəlman ziyarətgahlarını yandırıb Bakı əhalisinin 400 milyon manatlıq əmlakını müsadir edib. Kütləvi qırğınlar zamanı şəhərin ən möhtəşəm məscidi sayılan Təzəbbir məscidi aramsız top atəşinə tutulub. Ermənilər Bakının memarlıq incilərindən olan İsmailiyyə binasını yandırıblar. Azərbaycanlılara qarşı həyata keçirilən soyqırımı təkcə Bakı şəhəri ilə məhdudlaşmayıb. Martın 31-də Erməni daşınaqları Şamaxı, Quba, Lənkəran, Muğan bölgəsi və Qarabağda da minlərlə insana amansızlıkla qətllə yetiriblər. Studiyamızın qonağı Mart soyqırımını araşdıran və bununla bağlı sənədli film çəkən rejissor jurnalist Mehriban Ələkbərzadədir. Hoş gəlmisiniz Mehriban xanım. Mərhəbə xanım, siz soyqırımı, 31 mart soyqırımını araşdırmısınız və bununla bağlı demək olar ki, hər şeyə maliksiniz. Bütün xəbərlərə, bütün məlumatlara maliksiniz. Bizim bilmədiyimiz hansı məlumatlar var? Əslında burada hər şeyə malik olmaq mümkün deyil, çünki zaman-zaman bir çox şeylər yenidən açılır. Ən azı rəsmi ə, göstərilən rəqəmlərin sayına biz əgər fikir versək, ə, 11 min ancaq Bakıda ə, insan qətllə yetirilib və yaxud da Urmiya-Salmask cənub Azərbaycandakı türklərin qırılması 150 min eləcə Azərbaycandakı türklərin ə, məhv edilməsi, tələf edilməsi faktı gəlir önə çıxır. Ermənlilər özləri yazdılar ki, ə, biz 20 iş münazərə türkü öldürdük. Bilirsiniz də Misalman anlayışı, Geniş anlaşışdı. Ermənilər daha çox ə, türklərin öldürülməsində maraqlı idilər və burada ə, mənə ə, yəni bütövlükdə amma ə, bu 11.120.000, min, 130.000-dən artıq insan tələf olmağından gedir söhbət. Və inanın ki, hələ nə qədər ə, insanlar var ki, deyir ki, bizim babamızın tutaq ki, ə, cəsədi öz həyətimizdə basdırılıb. Onlar Qubada, Şamaxıda insanlar çox zaman həyətlərində o, o nazələri eləüs həyətlərində basdırıblar və nə qədər daha naməlum -na o qəbr sanlıqlar toplu məzarlıqlar dediyimiz e, dırnaq içində sürprizləri var. Ona görə burda konkret e, say məsələsi, yəni bilirəm ki, get-getə artan bir e, irəllədikcə, yəni araşdırma artdıqca, bunlar artır. Şəxsən mən o soyqırım filmlərini eləyəndə hər dəfə bu sayların, bu dəhşətlərin, bu vəhşətlərin nə qədər artırılmasını artdığını görürdüm. E, Təbii ki, çox dəhşətli bir şeydir. Tarixdə, dünyada görünməmiş bir vəhşiliklər törədədilər. Və bu araşdırmaların içində mənə M bir tərəfdən ə, araşdırılıb ortaya çıxan həqiqətlərdir. Həqiqətlər nə qədər acı olsa da, Ermənlər əslində sünnilərin ə, Azərbaycan ərazisində yaşayan ə, sünni türklərin toxunmağa ehtiyat edirdilər. Onlar Osmanlıdan qorxuları var idi və Şiələrin ölümündə maraqlı idilər, güya. Və türklərin də gəlişində əslində türklərin xilas ə, proyekti ki, əslində hərbi belə göz önünə olaraq gəldilər. O zaman ə, ən uğurlu bir, ə, əgər bu buydaq qırğınların doğru sözü yerindədirsə, məzhəpcilik millətçiliyə məğlub oldu. Yəni artıq sünni şii məsələsi olmadı. Burada artıq ə, türklərin doğrudan da türk olaraq türkün xilası məsələsi gəldi. Amma mənim üçün o vaxta qədər doğrudan da ermənlilərin sünnilərdən ehtiyat eləməyi, türklərlə savaşa açıq-savaşa girmək istəməməyi, onlara bax bu ehtiyatları onların ə, ə, xatirələrində var idi. Yəni o yazılarında var idi ki, onlar ə, sünni əhaliyə toxunmaq istəkləri yox idi. Amma bu bütövlük Türklərin ölümündə maraqlı idilərsə burada sünnişiyə məsələsi də. Və bir də bu artan saylar məsələsi və o ərazilərdə törədilən vəhşiliklərin həddi. Amazaq məsəl üçün nə deyirdi? Amazaq deyirdi ki, mən burada hökmət qurmağa gəlməmişəm. Mən Xəzər dənizinin sahilindən Şahdağə qədər olan məsafədən bütün ərazidən insanları bu etnik etni təmizləməliyəm. Yəni əslində bu etnik təmizləmə bir şey deyəndə bax Andronikin də eylən Zəngəzurda törətdiyi bu dəhşətlərə vəşətlər eyniylə biz ağ adam səfərində gördük ki, o dağıdılmış e, torpaqlarda həmin iz qoyulub. Daşı daş üstə qoymamaq ilidir. E, bu yeri sanki xəritədən silmək, bu onların bir növ o əraziləri yeyələnmək istəkləri, fikir verin böyük Ermənistan ideyasının pilləkənləridir. İndi görün neçə əsir əyin dəhşətlə bunlar davam eləyirdi və mən əslində dəhşətə gəlirdim ki, hər hansı bir millətin, bir xalqın indi tayfanın yaxşı bu boyda strategiyası uğrunda, bu boyda qan içmək, bu qədər insanlıq əleyhinə olmaq, yəni bu bir bəhrə verəcəkmi? Və nə gözəl ki bizim bu 44 günlük savaşımız əslində bu bütün soyqırımlarının, bütün onların qurduqları bu neçə illik, neçə əsrlik layihətin kökündən baltalanmasına səbəb oldu. Yəni e, ayağa duraraq millət və yəyəlik hissinin bu qıcıq oyandı və nihayet ki biz o, o edilənlərin əvəzinə çıxa bildik. Çünki mənim filmlərim 10 il, 15 il əvvəlki tarixi var. Yəni onlar bir 10 on il, 15 il əvvəl çəkilib. Onların çoxunun sonunda yəyəlik hissinin tapılması əhəmiyyətli var. Amma indi mən düşünürəm ki, artıq bu biz buna artıq nail olduq. Biz artıq öz yeyərlik hissimizi tapmış insanlarıq. Heyrətlənmək artıq Erməni dəhşətliyi, vəhşətliyi artıq heyrat doğurmur. Mərhəbə xanım, niyə məhz 31 mart soyqırımı barədə film çəkmək qərarına gəldiniz? Mən düşünürəm ki, insan öz birinci vətəndaşlıq mənim üçün insanın gösə varlığın o satırın sözü ilə, yəni mövcudluğumuz var, mahiyyətimizi cizmalıyıq. Bizim mahiyyətimiz bu coğrafiya, bu xalq üçün belə bir reallıq tələb elədi, məsəl odur ki, biz mahiyyətimizi vətəndaşlığımızla cizmalıyıq. Vətəndaşlığımızla təsəvvür edirəm ki, ərazilərinin neçə faizi işğal altında olan dayım e, məs bu etnikdən bu xalqdan bu Azərbaycan türkü olduğuna görə qətl edilən e, yandırılan e, nə bilim e, bu cür cəza növlərini demək istəmirəm. Bu cür cəzalandırılan bir insanlarda mütləq bir dövlət və millət qıcıığı yaranmalı idi ki, və o bu qıcıqların mütləq əvəzini verməli idi. Onlara düşmənə artıq müdafiə deyil, hücum etməli idi. Mənim bütün bu tarixin gen yaddaşımıza işləyəcək. Bax bu filmlərin dünə dönə vurğulamağımın ona görə idi ki, bu insanların yeyəli tısı oyansın. Bu insanların nəhayət millət milli qıcıqları oyansın və nəhayət ki, düşmənə onlara layiq bir təfər bir cavab verməyisə. Və bu tarixi biz görürük axı. Biz e, e, deyirik ermənlər 2 200 ildir. A, mən düşünürəm ki, Ermənistan böyük Ermənistan inkiyasəsində 300 ildir artıq e, fəaliyyətdədir. Bu ideyanın hissə-hissə pilləkən pilləkən e, yerinə yetirirlər. E, biz e, bağışlayaraq keçmişik. Biz ermənlərlə qohum olmuşuq. Biz ermənlərin tarixini etdiklərini unudaraq yenidən onlarla qonşu bir kənddə, bir e, rayonda, bir həyətdə yaşayıb ə üstünlük vermişik. Özü də çox zaman, məsələn, 19-cu əsrin ə, axırlarında o neft Rusiyaya nəz lazımdı. Ermənlərin Bakıya kütləvi şəkildə köçürülməsi gəldi və onlar bütün normal ən yüksək vəzifələrə ermənlər layiq görünürdü. Onlar olurdu və biz ermənlərlə bir növ dost olmaq, qohum olmağa meyllidik. Mənim bütün vuruğum, bütün istəyim, bütün israrım o idi ki, qarşımızdakı düşmənin, qonşumuzun kim olduğunu unutmayaq. Onun bizim hər birimizin daşıyacağımız yaranın e, müəllifi olduğunu unutmayaq. Ona görə mart soyqırımları mütləq zaman-zaman e, nə qədər qalıb ölkə olsaq da, zaman-zaman bu tarixi oyatmaq və bunun altını çizmək lazımdır. Mehriban xanım, bu soyqırımın beynalaxaq müstəvidə tanınması üçün hansı addımlar atılıb və bu atılan addımlar sizi qane eləyirmi? E, son zamanlar daha aktiv bir e, müstəviyyəyə keçib bu tanıtım. E, mən hətta bir 10 il bundan əvvəl e, ə çox səlahiyyətli qurumların birinin dediyi kimi, yəni filmimin əvvəlində Azərbaycanın mənə belə bir şərt qoyuldu ki, biz bunu ingilis dilinə tərcümə edib dünyaya yaya bilərik, amma bir şərtlə ki, filmin əvvəlində olan 1828-ci il Türkmençay müqaviləsi və Gürcüstan 1813 və 1828-ci ildə o ə, Azərbaycanın parçalanması ə, film ilə başlayırdı. Bəs o o səhnəni çıxardın, ancaq ondan sonra biz bu filmi ingiliscə qıcıq oyatmaq üçün Rusiya və İranla bağlı. Təbii ki, mən razı olmadım. Ona görə o filmlər tərcümə də olunmadı, filmlər. Bilirsiniz, e, burada mənə də gəlir ki, e, kimdən isə qıcığımı oyatmaq deyil, əksinə, mən demirəm qıcığın üzərinə getmək lazımdır, amma hansısa bir taktiki bir yol tapılmalıdır. O, o çox yumşaq e, siyasi yol tapılmalıdır, amma mütləq bunların tanıdılması üçün e, həqiqətləri təhrif edərək deyil, həqiqətdə olduğu kimi göstərmək lazımdır. Bu gün məsəl üçün biz baxırıq ki, Erməni kimi işhalçı bir dövləti, yəni heç bir müharibəyə daxil olmayan ölkələrin şəhərlərin dağıdılmasına birbaşa rəvac verən bir terror dövlətini dəstəkləyən əgər hansısa bir Avropa, hansısa bir beynəlxalq insan hüquqlarından bəsələnən ölkələr varsa, biz onların özünə birbaşa olaraq tanıtımını etməyi bacarmalıyıq və bunu etmilincə inanam ki, biz haqsız vəziyyətdə qalacağıq və bu hər halda son zaman üçün normal bir müstəviyyəyə keçib, amma əgər ki, yenə də azdıq. Əmirbəxan siz ə... 31 mart soyqrumunu araşdırmısınız, daha çox belə deyək, məqamlardan xəbəriniz var. Baxın, ermənilər qondarma soyqrumu dünyaya yaymağa çalışdılar. Hətta bəzən uğur da əldə edirlər bəzi məqamlarda bununla bağlı. Bizim əlimizdə faktlar ola ola, sənədlər ola ola, görüntülər ola ola. Biz niyə bax bu soyqrumu dünyaya yaya bilmirik? Dünya bizim həqiqətləri görmək istəmir. Bax bu 44 günlük savaşda bizim ölkə başçımız komandanımız, ali başkomandanımız əslində neçə neçə pildə nəsa baş aparırdı. Hmm, Dünya tam, görmək istədiyi, görmək istəmədiyi şeylər var və bu da dünyanın özü ikili, üçlü standartlardır. Onlar ə, Qafqaz bölgəsində belə bir müstəqil bir ölkənin, özü bu buda zəngin neft yatağı olan, bu buda gözəl bir şah damarda yerləşən bir ölkənin müstəqilliyini istəyə bilməz. Ərazi vaxtilə biz 18-ci ildə məhəlli muxtariyyət istəyirdik, bizə xarabazarlıq verdilər. Hmm bu bizə nə xidmət elədi? Biz artıq daha böyük, müstəqil bir ölkə olduq. Və indi də tam müstəqilliyini əldə etmiş bir ölkənin həqiqətlərini eşitmək istəyəcəklərmi? Və hmm. ümumiyyətlə mən e, elə başa düşürəm ki, bizim həqiqətlər onlara lazım deyil. Və inanılır ki, burada din faktoru bəlkə də bir o qədər önəmli deyil. Burada daha çox maddi maraqlar, yəni hər bir ölkələrin öz maraqları var. Və ermənilərlə, e, ermənilərlə həmişə işğalçı güclərin maraqları üst üstə düşüb. Yəni əgər burada bir neft yatağı varsa, əgər bu neft yatağından bu ölkə özü müstəqil istifadə eləyə bilirsə, bu ərazilərin sahibidirsə, təbii ki bucür daha böyük savaşlar üçün qaynaq olan neftin müstəqil e, idarəsini kimə bağışlayacaqlar. Və ölkə başçımızın apardığı savaşda bu bilirsiniz necə idi? E, mütləq ağa qara demək məsələləri var idi. Yəni mən anlıyırdım ki, bu böydə haqlı olasın və nəhayət ki, özünə gücün gücün də olsun, amma yenə də səni görmək istəməsinlər, sənə qəbul eləmək istəməsinlər. Gələn e, yetərincə tanınmış və demokratik ölkələrdən gələn nümayəndələrin nə qədər qərəzli olduğunu gördünüzmü? Hı -hı. O qərarlərə qarşı təbii ki, çox yumşaq, amma çox həm də sərt bir cavablar verilirdi. Amma mən bilirəm ki, o jurnalistlərin öz şəxsi mövqeyi deyildi. O göndərildiyi Hı -hı. ölkənin mövqeyi idi. Ona görə bizim alınımıza daim e, müxtəlif çəpələrdə savaşmaq mütləqliyi var. Bu mütləqdir. Eyniylə yadınızdadır da 18-ci illə Şamyan deyirdi. Mənim Andranov ilə heç bir əlaqəm yoxdur, daşnaqlarla heç bir əlaqəm yoxdur. Amma Hı -hı. nə idi? Əslində bolşevik daşnaq ordusu zərbə qüvvəsi əslində gücü daşnaqlar idi və daşnaq bu ərazilərdə insanları silmək, ruslar isə təbii ki, neftə gəlmək. Yəni bu istənilən halda ə, maraqların üst-üstə düşməyi bizim həqiqətlərin görünməməsinə, eşidilməməsinə əsas səbəb olur. Bizi həzm edə bilmirlər. Mehrəb xanım, mart soyqırımında 50 minindən çox insan amansızlıqla qətli edilib, amma siz qeyd elədiniz ki, onların sayı 130 minindən artıqdı. Bax bu soyqırımı dünyada baş verən digər dəhşətli soyqırımlarla müqayisə etdikdə hansı soyqırımla müqayisə eləyə bilərik? Mart Mm -hmm. Vallahi mən deyəcəm indi bir balaca ola bilsin çox bədii bir şey olacaq. Bu Mel Gibsonun Apokalips filmi var. Mən e, ancaq bunu onunla müqayisə eləyə bilərəm. Yəni bu belə başqa bir şey deyil. Yəni insanları sadəcə öldürmək və ərasiyə gəlmək deyil. Burda işgəncə ilə xüsusi amansız qəddarlıqla öldürmək. Yəni bu e, hər halda bir dövlət və millət kafası deyil. Bu mənə elə gəlir ki, bir tayfa və və isatçılıq, nifrət də düşüncəsidir. Tecir İşmirəliyan o vaxtı belə bir e, mən heç vaxt onda bilmirəm o ifadəni deyirdi ki, biz ümüdsüz millətik, tanrı bizə e, günəş altında yaşamağa bir qarış torpaq belə verməyib. Ona görə biz məcburuq o yurdu, o torpağı yenidən əldə edək. Ona görə bu səbəbdən istənilən insan qanını tökəbilərdilər. Yəni e, eyni ilə o Türkiyə ərazilərinin bölüşdürülməsi və sərhədlərin çəkilməsində xarici e, İngiltərən xarici naziri Lord Kerzon nə deyir? Deyirdi ki, ə, Osmanlı Türkləri ilə Qafqaz Türkləri arasında ə, mütləq bir Xristiyan ə, zolağı salınmalıdır və mütləq bir bufer dövlət olmalıdır. Bu nə üçün idi? Hər iki tərəfi tarazda və əldə saxlamaq üçün. Ona görə ə, ə, onların yəni o xristian maraqlarının birləşdiyi məqam olduğuna görə vallahi mən bunu tarixdə elə bir soyqırığı ilə bağlaya bilmirəm. Yəni bu xüsusi bir tarixdə ona görə bu söz çox gözəldir, yerindədir ki, tarixdə görünməmiş vəhşiliklər törədədlər bunlar. Mehrəban xanım, artıq bir müddətdir ki, Real TV-də sizin filmlərinizin anonsu gedir və bu fikirləşəm ki, davamlı olacaq və apelin 5-dən Əmirban Ərəkbərzadə filmləri silsiləsi başlayır. Və qeyd edeyim ki, tamaşaçılara bu gün 31 mart soyqırımı filmi artıq ekranda efirdə olacaq. Yəni tamaşaçılarımız izləyə bilərlər. Ümumiyyətlə Real TV-də yayımlanacaq filmlər barədə qısaca məlumat verməyinizi xahiş edirəm. 1.10 10 illik ə, ən azı bir 10-15 illik bundan əvvəl çəkilən filmlərdir, amma bir 10 illik müddəti özündə ehtiva edir. Bu filmlər əslində bilirsiniz necə, bax bu gün qazandığımız günlərin, bu gün yaşadığımız o şərəfli, o daha qürurlu günlərimizin naminə atılan addımlardır. Hər halda tarix heç vaxt unudulmamalıdır. Tarix və arxiv mənim üçün çox ciddi bir küncdür. O mənada ki, mütləq o ordan qidalanmaq lazımdır və bu filmlərin ə, nümayişi üçün mən ə, Real TV-yə sonsuz minnətdarlığımı bildirirəm. Ə, çünki bilirsiniz, rejissor öz tamaşalarında, filmlərində yaşayır. Nə qədər o filmlər varsa, o yaşayır deməli var olur deməkdir. Ona görə bu ə, filmlərin yenidən verilməsi təbii ki, mənim daha növbəti işləməyə sövq edəcək. Bu bu alqışlanacaq bir şeydir. Mən Real TV-yə bir daha təşəkkür edirəm. Ə, bu o, yəni vaxtı ilə tarix də biz nələr etmişik nələr nələri eşitməmişik nələri eşitməli idik. Çünki bu mm, filmlərin ə, miqyası biraz genişdir. Yəni bu ə, Azərbaycan xanlıqlarından başlamış ə, ta Kürəkçay müqaviləsinə qədər, Azərbaycanın hərbi ə, strategiyasından başlamış Azərbaycanın milli strategiyasına qədər, Azərbaycanın ə, Azərbaycan və Cənubi Azərbaycan münasibətlərinə qədər, Azərbaycan Sovet dövründəki Dağlıq Qarabağ mövzusu. Burada mövzular yetərincə müxtəlifdir. Yəni çox şahəlidir, amma əsas məsələ odur ki, siz də, mən də, biz də hamımız bütöv Azərbaycan naminədir. Bax bu filmlərin hamısı əslində ə, yenidən o bütöv Azərbaycan ideyasına xidmətlərdir. Bu cür qiymətləndirirəm. Çünki mənim bütün həyat məramım, ə, məsləh məramım ancaq bundan ibarətdir, böyük Azərbaycan naminə. Təşəkkür edirəm, mehriban. Mən də təşəkkür, təşəkkür edirəm. Sağ olun. Studiyam zunqoğoğun Mart soyqırımını araşdıran və bununla bağlı sənədli film çəkən rejissor jurnalist Mehriban Ələkbərzadə idi. Biz 103 ili tamam olan Mart soyqırımından və onun beynalaxaq müstəvidə tanındılmasından danışırdıq. Bir daha tamaşaçılarımıza xatırladaq ki, bu gün Mehriban Ələkbərzadənin 31 Mart soyqırımı filmi ekranlarda olacaq. İzləmək unutmayın. Görüşənədək.